Mirzə Şəfi Vazeh Parkı və Muzeyi. Əziz Əliyev adına park yaxın vaxtlarda Gəncə sakinlərinin istifadəsinə veriləcək. Şəhərdə inşası yekunlaşmaq üzrə olan Dövlət Filarmoniyasının da qapılarını sənətsevərlərin üzünə açmağa az qalıb. 9 ayın yekunlarını müzakirə edildiyi hesabat iclasında şəhərin Heydər Əliyev və Atatürk prospektləri, eləcə də kəsişən ara küçələri əhatə edən yol infrastrukturunun yenilənməsi üzrə işlərin son mərhələdə olduğu, piyada və avtomobillər hərəkəti üçün ideal vəziyyətə gətirildiyinə diqqət çəkilib. Şəhərdə işsizliyin aradan qaldırılmasında yeni istifadəyə verilən ticarət və ictimai iaşə obyektlərinin aparılan geniş miqyaslı tikinti quruculuq işlərinin önəminə toxunulub və məşğulluq mərkəzlərinin rəhbərlərinə məşğulluğu təmin edilən sakinlərin dəqiq siyasının hazırlanması həvalə olunub. Yığıncaqda qaz sayğaclarının quraşdırılmasında yol verilən pozuntuların aradan qaldırılması aidiyyatı üzrə qurumun rəsmilərinə tapşırılıb. Eləcə də işində yol verdiyi nöqsanlara görə şəhər tarix diyarşünaslıq muzeyi direktorunun vəzifəsindən azad edildiyi qərara alınıb.